Коронавирус пандемиясы ilə bağlı əhali arasında tibbi spirtə tələbat kəskin artığından, bəzi dırnaqarası işbazlar tərəfindən bu məhsulun saxta və insan orqanizmi üçün olduqca mənfi təsir göstərən nümunələrinin hazırlanaraq satışa çıxarılması cəhdlərinə rast gəlinməkdədir. Belə ki, Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə tibbi spirt adı altında tərkibində sənayədə istifadə olunan zəhərli metil, izopropil və s. spirtlərin qablaşdırılaraq tibbi spirt adı ilə apteklərə satışa çıxarılması ilə bağlı əməliyyat məlumatları daxil olub. Bu şəxslərin ifşa olunması məqsədi ilə həyata keçirilən təxirəsalınmaz əməliyyat tədbiri nəticəsində paytaxt sakinləri Alen, Məhər Rəmov və Ramil Hüseynov tutularaq istintaqa təqdim ediliblər. Araşdırma zamanı bu şəxslərin Bakı şəhəri Xətay rayonu ərazisində yerləşən sexdə 95%-lik tibbi antiseptik məhlul hazırlayan avadanlıqlar quraşdıraraq üzərinə tibbi spirt 95% sözləri yazılmış qablarda standartlara uyğun olmayan metil və izopropil spirtinin qablaşdırdıqları müəyyən olunub. Saxlanılan şəxslər ifadələrində bu spirtlərin Bakı şəhərində fəaliyyət göstərən müxtəlif apteklərdə satışını təşkil etdiklərini etiraf ediblər. Polis əməkdaşları tərəfindən sexə baxış zamanı eyni üsulla hazırlanmış 672 ədəd 1 litrlik və 420 ədəd 100 millilitrlik qablarda hazır spirt, qablaşdırma üçün nəzərdə tutulmuş 5 ton spirt nümunələri və digər maddi sübutlar aşkar olunaraq götürülüb. Aparılmış laborator analizlər nəticəsində qablaşdırılmış antiseptik məhlulun sənayədə istifadə olunan zəhərli metil və izopropil spirti olduğu təsdiq edilib. Qeyd edilən faktla bağlı baş idarədə zəruri istintaq hərəkətləri və əməliyyat tədbirləri davam etdirilir.